Büdcəyə dəyişikliklə bağlı hazırda müzakirələr gedir. Prezidentin köməkçisi, administrasiyanın şöbə müdürü Şahmar Mövsümovun sözlərinə görə, bugün büdcənin icrasında hər hansı çətinlik yoxdur. Lakin məsələyə payızda baxılacaq. 6 aylıq deməli nəticələrin müzakirəsi zamanı müşavirədə də qeyd edildi ki, bu günlər bizim büdcə icrasında hər hansı bir çətinliyimiz yoxdur. Büdcənin gəlir hissəsi profisitlə icra edilibdir, artıqlaması ilə icra edilibdir, xərclərdə də deməli normal dinamika var. Ona görə də bugün hər hansı bir kəskin büdcəyə dəyişiklik edilməsi üçün, yəni təcili deməli büdcəyə dəyişiklik edilməsinə ehtiyac yoxdur. Amma bu məsələyə biz payızda təbii ki qayıdacağıq. Prezidentin köməkçisi bildirib ki, pandemiyadan zərər çəkən sahibkarlara vergi güzəştləri üçün qanunvericiliyə dəyişiklik edilib. Yarım milyard manata qədər kreditin faizlərinin subsidiyalaşdırılması üçün 10 milyon manat ayrılıb. Bu istiqamət üzrə 352 milyon manatdan çox vəsait xərclənib. Eyni zamanda 689 min insana sosial istiqamətdə 254 milyon manat ödənilib. Şahmar Mövsümov 190 manatlıq bir dəfəlik yardımdan və bu vəsaitin ödənişi üçün nəzərdə tutulan kartların bəzilərinin bloklanmasından da danışıb. Kartların bloklaşdırılması ilə bağlı, bəli, bizdə belə bir məlumat var ki, bir çox vətəndaşlar, hansılar ki 190 manata müraciət etmişdilər və onlara bu deməli verilməsi nəzərdə tutulmuşdu və onların kartlarına ödənilmişdi. Lakin bir ay keçməyinə baxmayaraq onlar o vəsaitdən istifadə etməmişdilər. Və biz də yəni bu düşüncə ondan ibarətdir ki, əgər insanlar ehtiyacına görə müraciət etmişdilərsə, yəqin ki həmin vəsaiti bir bilavasitə o vəsait daxil olduqdan sonra istifadə olunmalı idi. Yəni bunu bu vəsait həmin insanlara yardım kimi verilirdi, bir dəfəlik yardım kimi verilirdi. O verilmirdi ki, o banka hesabında toplanılsın və belə deyək də bir əmanətə çevrilsin. Bunun əsas məqsədi ondan ibarət deyildi. Amma təbii ki, əgər insanın hansısa bir obyektiv səbəblərə görə o vəsaitə götürə bilməyib, xəstə olub, çıxa bilməyib və yaxud hansısa bir səbəblərə görə mən tövsiyə edərdim ki, Əmək və Sosial Müdafiə Nazirliyinə müraciət etsin, məsələni araşdırsınlar və orada mən əminəm ki, ədalətli bir qərar veriləcəkdir. O ki, qaldı ödənişlərə, yəni bildiyiniz kimi son ödənişlər deməli iyul ayının onunla qədər ödənilibdir. Yəni demək olar ki, bu ayda bu vəsaitlər ödənilibdir və avqustdan da artıq karantin, sərtləşdirilmiş karantin ləğv edilir və insanlar öz normal fəaliyyətinə qayıda bilərlər. Ona görə bu günləri o əlavə bir hər hansı bir ödənişin aparılması nəzərdə tutulmayıb.